Rəhmətlik babam Hüseyin kin şeiridir. Allah rəhmət eləsin. Ölənizə rəhmət deyir də abala. Sabah tezdən açılanda üzümüzə xeyirliklə sabahlar açılsın. Deyir eşiyə çıxırdım ki, bülbül gəlib qonub ağacı oxuyur abalabancı. 2 saat, 3 saat deyir bülbülün səsinə qulaq asıb. Onda keçərdim evə. Bu şeiri deyir elə orada yazdım. Hərdən gəlib bizim bağdan. Gizdin qaşma oxu bülbül. Cəhzəh vuran dillərinə bax, həsrətdir çoxu bülbül. Sən oxu məndə qəmli. Kərbəcər başqa aləmdir. Mən görmüşəm axı bülbül. Qurbanam məlahətinə. Necə dözüm həsrətinə. Qovuşmaq üçün vətənimə abalabancı yoxdur məndə yuxu bülbül. Çeviri ve Altyazı M.K.
məmənlə, məni qovundur nəğmənlə. Gəl həmdəm ol, şeylə, gədib əmrin çoxu bülbül. Allah babama rəhmət eləsin, sizlərə can sağlar, var olun.